Şuşa bəyannaməsi Azərbaycanla Türkiyə arasında olan strateji ortaqlığı daha da irəliyə aparacaq bir mövqe sənədi olacaq. Biz son illərdə Azərbaycanla Türkiyənin müttəfiqliyinin bütün istiqamətlərdə möhkəmləndiyini görürük. Xüsusilə 44 günlük 2-ci Qarabağ savaşında Türkiyə bizə əvəz edilməz dəstəyini ifadə elədi. İndi artıq azad edilmiş rayonların bərpa edilməsi prosesində də Türkiyə bu jesti bütün dünyaya edir ki, bizim Azərbaycana savaş dönəmində verdiyimiz dəstək bundan sonra da davam edəcək. Baxın, Türkiyə artıq bəyan etdi ki, Şuşada baş konsulluq açacaq. Çox ciddi bir jestdir. Əslində, Şuşa bizim üçün nə qədər önəmli olsa da, mədəniyyət paytaxtımız olsa da çox da böyük bir şəhər deyil. Amma bu bir siyasi jest olacaq ki, Türkiyə Şuşada baş konsulluq açır. Azərbaycanla Türkiyə arasında imzalanan bugünkü bəyannamə də Şuşa bəyannaməsi elan olunur. Və məhz Şuşada imzalanır. Bunun dünya üçün çox böyük önəmi var. Necə ki, savaş günlərində qardaş Türkiyə F-16'larını saxlamışdı Gəncədə və bütün dünyaya açıq mesaj vermişdi ki, üçüncü bir tərəf Azərbaycan-Ermənistan münaqişəsinə qoşulsa, biz də varıq. Heç kim qoşulmasın, zaten qoşulan olacaqsa biz də varıq mesajını vermişdi və bunu etiraf eləmək lazımdır ki, Azərbaycan əsgərini, zabitini Türkiyənin bu mənəvi dəstəyi, siyasi dəstəyi çox ruhlandırmışdı, ürəkləndirmişdi. İndi də hələ də axı düşmən Şuşadan öz aləmində vaz keçməyib. Hələ də Ermənistanda iqtidarlı, müxalifətli Şuşa Hadrut söhbətləri eləyirlər. Və hələ də müəyyən paytaxtlarda planlar cızılır ki, necə eləsinlər ki, bir üçüncü Qarabağ savaşı da olsun. Yenidən Şuşanı bizdən alsınlar. Türkiyə əslində bu jesti etməklə həmin o agressiv düşüncəli insanlara, istər Ermənistanda olsun, istər başqa paytaxtlarda oldu. Onların hamısına bu jesti elədi ki, biz yenə də varıq. Savaşdan sonra biz aralanıb getməmişik. Biz Qarabağın bərpa edilmə prosesində varıq. Şuşanın və Qarabağın bundan sonra qorunma prosesində varıq. Azərbaycanla müttəfiqliyimiz daha da güclənəcək. Ona görə də bu jest edildi. Bəyannamə Şuşa bəyannaməsi adlandırıldı. Baş konsulluq Şuşada açıldı. Hər kəs Türkiyənin verdiyi bu jesti dəyərləndirməlidir. Bugünkü keçirilən görüşlərdə imzalanmış bəyannamədə Azərbaycanla Türkiyə arasında bütün sahələrdə, iqtisadiyyatda, təhsil sahəsində, ticarətdə, turizmdə, qarşılıqlı gediş-gəliş məsələlərində ən vacibi hərbi sənaye kompleksinin inkişafında böyük vəzifələr qarşıya qoyuldu. Azərbaycan ordusunun daha da möhkəmləndirilməsi üçün Türkiyə əlindən gələn hər şeyi eləyəcək. Azərbaycan ordusunun müasir silahlarla silahlandırılması üçün Türkiyə əlindən gələn hər şeyi eləyəcək. Və bugün Rəcəb Tayyip Erdoğan Şuşada çox güclü bir bəyanat verdi. Bizim nə gücümüz varsa, o Azərbaycanın gücüdür. Təbii ki, Azərbaycanın da nə gücü varsa, o da Türkiyənin gücüdür. Amma bugün əlbəttə ki, daha güclü, daha qüdrətli olan Türkiyədir və Türkiyənin birinci şəxsinin dili ilə hər nə gücümüz varsa sizindir, arxanızdayıq deməsi Azərbaycana verilən tarixi bir dəstəkdir. Əlbəttə ki, Şuşa bəyannaməsinin, Şuşa səfərinin həm də görünməyən mesajları var. Biz müsahibə ərzində danışdıq ki, əvvəllər də danışmışıq ki, hələ də Cənubi Qafqazı öz monopoliyasında hesab eləyən siyasi mərkəzlər var. Mən bunu dönə-dönə altını cızıram, deyirəm ki, baxın, Rusiyanın Dövlət Təhlükəsizlik Şurasında Qarabağı son bir neçə ayda 8 dəfə müzakirə edib Putin. Az qala Qarabağı öz daxili işləri kimi qiymətləndirirlər. Hər gün Rusiyanın dövlət televiziyalarında Qarabağla bağlı mütləq hansısa bir süjet göstərilir. Qarabağı ara bir hətta özlərinə birləşdirməklə bağlı planlar qururlar. Xankəndində hərbi yürüş təşkil edirlər. Həmin o 10 noyabr üç tərəfli bəyannaməsini yerinə yetirmirlər.
Erməni silahlı qüvvələri hələ də Dağlıq Qarabağdan, Xan kəndindən, başqa rayonlardan çıxarılmayıb. Ona görə də bugünkü güclü Şuşa mesajı həm də həmin o dairələrə idi. Əvvəla bu mesaj ondan ibarət idi ki, bundan sonra da Azərbaycanın hərbi baxımdan güclü tərəf olaraq qalması üçün Türkiyə əlindən gələn hər şeyi eləyəcək. Heç kim düşünməsin ki, Ermənistana müəyyən yardım göstərməklə hərbi balansı Azərbaycanın əleyhinə, Ermənistanın xeyrinə dəyişmək olar. Bu mümkün olmayacaq. Bu çox ciddi bir mesajdır. İkincisi, heç kim düşünməsin ki, Cənubi Qafqaz, Azərbaycan-Ermənistan münaqişəsi hansısa bir dövlətin monopoliyasında ola bilər. Bəli, ola bilsin ki, Azərbaycan-Ermənistan sərhədində gətirib Rusiya əskərlərini yığmaqla, Zəngəzurda yeni bir hərbi hissə yaratmaqla mövqelərini hərbi baxımdan gücləndirir. Amma Türkiyədə gəlib Şuşadan o bəyanatı verərək deyir ki, biz də burada varıq. Bax, bugünkü səfərin, Şuşa bəyannaməsinin, Erdoğanın Şuşa səfərinin əsas mesajı ondan ibarətdir. Biz Türkiyə olaraq buradayıq. Azərbaycan tək deyil. Azərbaycanla bağlı, Şuşa ilə bağlı heç kim xain planlar qurmasın. Azərbaycanın tək olmadığı, güclü olması mesajı bütün dünyaya çatdırılmış olur bu şəkildə. Həm də hansı məqamda çatdırılır bu mesajlar? Türkiyə qüdrətinə qüdrət qataraq, gücünə güc qataraq, bütün dünyanın aparıcı gücləri ilə Brüsseldə razılaşma əldə edərək gəlib Şuşadan bu bəyanatları verir. Ona görə də hesab edirəm ki, Qarabağın taleyi baxımından, torpaqlarımızın müdafiəsi baxımından, Azərbaycan ordusunun gücləndirilməsi baxımından, Azərbaycanla Türkiyə arasında bu gün əldə olunmuş razılaşmalar çox təqdir olunmasıdır və Azərbaycan üçün yalnız müsbət nəticələr vəd edir.